Axşamınız xeyir olsun. Azərbaycan televiziyasının saat 19-a hazırladığı buraxılış efirdədir. Studiyada Əhsani Mehdiyevadır. Əvvəlcə anonslar, daha sonra ətraflı. Ağdam-Füzuli yolunun tikintisinə başlanıldığı işlər hansı mərhələdədir? Hazırda ərazidə yol yatağının qurulması prosesi aparılır. İşğaldan azad edilən ərazilərdə daha 31 min aşkarlandı, 213 hektar ərazi təmizləndi. Hal-hazırda olduğumuz bu məkan hansısa bir kanalizasiya tullantısı xətti deyil. Olduğumuz bu məkan Sumqayıt çayıdır. Vaxtilə suvarbada istifadə olunan bu çayı çirkab hala salan səbəb nədir? Vəziyyətdən çıxış yolu varmı? Ölkəmizdə yaşayan Türkiyə vətəndaşları seçkinin sonuncu günündə səs vermədə iştirak edir. Gəncədən birbaşa bağlantımız var. Əsas taxılçılıq rayonlarından olan Şəkidə fermerlər zərərə düşdülər. Taxıl işində məşğul olan insanlar taxılı əldə edə bilməcəklərini gözlərinə alıb, taxıl sahələrinin təyinatını dəyişirlər. İndi isə daha ətraflı. Artıq ölkənin prioritet məsələlərindən biri işğaldan azad olunan ərazilərə böyük qayıdışı təmin etməkdir. Bunun üçün nə lazımdır? Əlbəttə, orada həyat üçün zəruri olan obyektlərin qurulması, yaşayış məhəllələrinin salınması, yolların, digər infrastrukturun müasir standartlara cavab verməsi. Buna görə kompleks şəkildə tikinti quruculuq işləri aparılır. Rahatlığın ilk təminatısa hamar yollardır. Ağdam sakinlərinin də bu yollardan keçib yurdlarına rahat çatmaları üçün 3 istiqamətdə yol çəkilir. Ağdam Füzuli yolunun inşasından xəbərimiz var. Ağdam-Füzuli yolunun tikintisinə bir neçə gündür başlanılıb. Bu yol 3 rayonu birləşdirəcək. Ağdam, Ağcabədi, Füzuli rayonlarını. İş aparılan bu ərazi Ağdam-Füzuli yoludur. Ümumi uzunluğu 65 kilometrə yaxın olan yol birinci texniki dərəcəyə uyğun olaraq qurulur. Hazırda ərazidə yol yatağının qurulması prosesi aparılır. Ağdam-Füzuli yolu keçmiş təmas xəttinə minalı sahələri kəsib keçir. Ona görə də ərazidə ilk olaraq Anamanın min axtaranları iş aparıb, təhlükəsiz vəziyyəti gətiriblər. Hazırda isə texnikalarına dolğu və presləmə işləri həyata keçirilir. Yol 4 hərəkət zolağından ibarətdir. Hər hərəkət zolağının eni 3 metr 75 santimetrdir. Ümumilikdə yolun asfalt zolağının eni 15 metrdir. Bundan əvvəl yolda 2 metr ayrıcı zolağı 3 metr 75 santimetr olmaqla çiyinlər təşkil olunacaqdır. Yolun torpaq yatağının eni 26.5 metrdir. Torpaq işləri ilə paralel yol üzərindəki süni quruqların da tikintisi aparılır ki, bunların da bəziləri artıq hazırdır. Yol üzərində su keçidləri, heyvan keçidləri, kombay keçidləri və zəruri yerlərdə kommunikasiya üçün keçidlər inşa olunur. Hazırda yol yatağının 0-12 kilometrli ərazisindəyik. Yol üzərində bir ədəd dəmir yolu, yol ötücü körpü inşa olunub, körpü hazır tamamlanıb. Qarqar çayı üzərində 300 metr uzunluğunda körpün tikintisi davam edir. Yolun inşası Bərdədən Ağdam və Füzuliyədək, həmçinin əks istiqamətdə rahat gediş-gəlişi təmin edəcək. Yaxın günlərdə Ağdam şəhərinin daxili küçələrinin eləcə də dairəvi yolun tikintisinə start veriləcək. Ağdama hazırda daha 2 istiqamətli yol çəkilir. Ağdam-Bərdə, Ağdam-Ağcabədi. Ağdam-Bərdə yolunda tikinti işləri artıq başa çatmaq üzrədir. Elnur Tofiq, Elmin İsfəndiyarov, Cavid İsmail, Nuray Mustafa, ASTV Xəbər. Artıq Qarabağda işğalın izləri silinir, minaların aşkarlanıb təmizlənməsi məsələsində bu izləri aid etmək olar. Ermənistan mina xəritələrini verməsə də, işğaldan azad edilən ərazilərdə daha 31 mina aşkarlanıb. Mina Təmizləmə Agentliyi bununla bağlı məlumat yayıb. Mayın 8-dən 13-ünə dək mina təmizləmə əməliyyatları zamanı 17 piyada, 14 tank əleyhinə mina, 484 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. 213 hektar ərazi təmizlənib. 44 günlük vətən müharibəsində Ermənistanın təcavüzünə məruz qalan Gəncə şəhərində məktəb binalarına dəyən ziyan aradan qaldırılır. O günlərdə qəzalı vəziyyətə düşən məktəblərdən biri üçün yeni bina tikilir. Şəhərdə əsaslı təmir edilən məktəb binaları da var. Hamısı yeni dərs illiyinə qədər istifadəyə veriləcək.
Gəncə şəhəri 29 nömrəli orta məktəb üçün yeni bina inşa olunur. Ermənistan silahlı qüvvələrinin raket zərbəsi nəticəsində bu təhsil ocağı qəzalı vəziyyətə düşüb. İstismara yararsız olduğundan sökülərək yerində 960 şagird yerlik yeni bina tikilir. 44 günlük vətən müharibəsi dönəmində Gəncənin ermənilər tərəfindən raket atəşinə tutulması nəticəsində doğma məktəbləri tamamilə dağıdılan 29 nömrəli tam orta məktəbin 1000-ə yaxın şagird kontingenti, 100-dən artıq müəllim heyəti isə bugün qonşuluqda yerləşən 18 nömrəli tam orta məktəbdə ikinci növbədə çətinliklə də olsa öz tədris proseslərini davam etdirmək məcburiyyətindədirlər. Onlar üçün tikilən yeni məktəb binasında isə tədris prosesinin müasir standartlara uyğun qurulması üçün hər cür şərait yaradılır. 4 korpuslu və 3 mərtəbəli binada sinif otaqlarından əlavə fən kabinetləri və laboratoriyalarda müəllim və şagirdlərin istifadəsinə veriləcək. Həyət də abadlaşdırılacaq, futbol meydançası, söhbətgahlar qurulacaq, yaşıllıq zolağı salınacaq. Məktəbimiz hal-hazırda yeni əsaslı təmir tikinti işləri aparılır. Dam örtüyü vurulur, məktəb daxilində içəridə işlər gedilir və biz səbirsizliklə gözləyirik ki, yeni tədris ilini öz məktəbimizdə keçirək. Gəncənin köhnə məktəb binaları da yenilənir. Nizami Gəncəvi adına 11 nömrəli tam orta məktəbin binası da bu il əsaslı təmir edilən təhsil ocaqları siyahısına salınıb. Ötən əsrin 60-cı illərində inşa olunan bina ilk dəfədir ki, təmir edilir. Hal-hazırda bizim işimiz tam örtünün qurulması, sonra fasadın suvanmasıdır. İçəridə daxili işlər suvaqdır, döşəmədir, tavandır. Bunlar hamısı təzdən bərpa olunur, iş gedir. 4 mərtəbəli məktəb binasının 28 sinif otağı, 3 müasir laboratoriyası, akt, idman zalları müasir tələblərə uyğunlaşdırılır. Çox sevincliyik ki, növbəti tədris ilində həm şagirdlər, həm də müəllimlər öz təhsillərini, fəaliyyətlərini yeni təmirli məktəbdə davam etdirəcəklər. Hər iki məktəb binası yeni dərs ilinə hazır olacaq. Beləliklə də son illərdə Gəncədə yenilənən tədris müəssisələrinin sayı 40-ı ötəcək. Xalik Qurbanlı, Fuad Quliyev, Günel Habilqızı, ASTV Xəbər. Sumqayıtdan danışaq. Bu şəhərdə eyni adlı bir çay var. Vaxtilə suvarmada bu çayın suyundan istifadə edilib. Bəli, vaxtilə. Niyə vaxtilə? Çünki çayın suyu hazırda istifadəyə yararsız hesab olunur. Sakinlər bu fikirdədilər. Bu cür düşünməyə isə səbəblər var. Əməkdaşımız Qeysər İman məsələni yerində araşdırıb və nəticəni reportajında bizə təqdim edəcək. Uzunluğu 200 kilometrə çatan Sumqayıt çay başlanğıcını Şamaxı ərazisindəki Gülüm Dostu dağından götürür. Xızı rayonundan və Sumqayıtın sənaye müəssisələrinin yanından keçərək Xəzər dənizinə tökülür. Elə çayın suyunda dəyişiklik də bu hissədən başlayır, yəni zavodların yanından. Su olduqca qiymətli sərvətimizdir, deyirik. Ancaq əlimizdə olan bu sərvətə necə yanaşmamız göz qabağındadır. Hal-hazırda olduğumuz bu məkan hansısa bir kanalizasiya tullantısı xətti deyil. Olduğumuz bu məkan Sumqayıt çayıdır. Və bu Sumqayıt çayının hal-hazırda suyunun tərkib hissəsinin hansı vəziyyətdə olduğu gözlə görülür. Suyun dibi gördüyünüz kimi çirkaf vəziyyətindədir və ətrafdan bütöv şəkildə kanalizasiya qoxusu gəlir. Sakinlər deyir ki, Sumqayıt çayının suyunun bu hala düşməsinə səbəb yaxınlıqdakı sənaye müəssisələridir. Pis, zəhərli maddələr, zir-zibil, hamısı axıdılır bu çaya. Qoşulub, ona bax, zavodun zibili, kanalizasiyası. Qapqara su. Qapqara su, mazıt, axıdılır, deyə zəhər. Heç heyvan da içəsidir, öyle. Birdən mallarımız var, gətirir su yarmağa, içmir, yaxın gəlmir. Haradasa 10 ildən çox ki, mən elə bax, buranı belə görür. Çay boyu çəkiliş apararkən sakinlərin dediklərinə biz də şahid olduq. Gördüyünüz kimi, çirkəb sular gizli şəkildə çaya axıdılır. Sumqayıt çayına çirkab suyun axıdıldığı nöqtədəyik. Xeyli miqdarda dəyişdiyini şahid oluruq. O formada hazırlıqda deyilik ki, həmin bu əraziyə keçib, bu hissədə müəyyənləşdirək ki, bu hardan gələn axıntıdır, tullantıdır daha doğrusu. Dayandığımız bu yerdə ümumiyyətlə yaşayış zonası deyil bura. Burada zavod və müəssisələr var bu hissələrdə. Yəni Sumqayıt çayın
çirkiləndiyi hissə kimi biz buranı müəyyən etdik. Yəni o da hissədə də yəni oradan tullantı axıdılmasını şahidiyib bilmirik hansı müəssisənin axıntısıdır. Çay boyu irəlilədikcə çirklənmənin daha da artdığını görmək mümkündür. Həm də ona yaxın yerdə tullantı sularını çaya axıdıldığının da şahidi olduq. Zibilli pis suyu gəlir, qarışır, bir buradan qarışmır, neçə yerdən qarışır. Yuxarı getdikcə bütün zəhərlər hamısı tökülür çaya, körülür çay. Bu çaydan vaxtı ilə balıq tutmuşuq, yaxşı təmiz olur. Çirkəb suların hansı zavoda aid olduğunu bilmək çox çətindir. Çünki borular torpağın altı ilə gətirilir. İstiqamət də aldadıcıdır. Ona görə də zavodlardan soruşanda necə deyərlər, daş atıb başlarını tutdular. Elə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 4 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsində də məsələyə münasibət bildirməkdən çəkindilər. Amma vəziyyət kifayət qədər ciddidir. Çayın aşağı axarında ekoloji böhran da yaşanır. Əvvəlki vaxtı yaxşı idi. Gedirdi balıq tuturdu. Çimirdi, tupturu su gəlirdi. Bu nəsəndə haradansa kimyəvi şeydir, tökülür ora, körülür hamısı, balıqlar da məhv olur. Çirkəb suların haradan və necə axıdılmasından asılı olmayaraq nəticə birdir. Ətraf mühitə zərər dəyir və bu gözümüzün qarşısında baş verir. Biz çəkib göstərdik, əlaqədar qurumlar da yəqin ki gördülər. Qeysər İman, Cavid İsmayıl, Kazım Quliyev, ASTV Xəbər. Əsas taxılçılıq rayonlarından olan Şəkidə isə fermerlər zərərə düşüblər, çünki taxıl sahələrinin bir hissəsi məhv olub. Üstəlik də subsidiyadan da məhrum olublar. Bunun səbəbi nədir? Fermerlər çıxış yolu kimi nə qərar qəbul ediblər? Bütün bu sualların cavabı Əli Səmədovun araşdırmasında. Bu geniş əraziyə payızlıq taxıl səpilib. Hər şey qaydasında geçsəydi, təxminən bir aydan sonra məhsul yığımına başlanacaqdı. Amma... Bildiyiniz kimi, ölkəmizin ərazisində bu qış həddindən artıq səhv quraqlığı çəkib və taxıl sahəsində, taxıl işində məşğul olan insanlar taxılı əldə edə bilməcəklərini gözlərinə alıb, taxıl sahələrinin təyinatını dəyişirlər. Və gördüyünüz kimi, burada artıq şumlanma işi gedir və ehtimal var ki, burada... Digər kənd təsərrüfatı məhsulları yetişdirilsin. Fermerlər deyirlər ki, əkin zamanı keyfiyyətli toxumdan istifadə ediblər. Bütün aqrotexniki qaydaları da əməl olunub. Amma qış aylarında yaşanan quraqlıq, xüsusilə küləkli günlərin çoxluğu, yazda da dolu yağması səbəbindən taxıl sahələri yararsız hala düşüb. Əl-hazırda bugünkü gündə bizim bu Şorsa ərazisi, Qaradağ ərazisində taxıl sahələrinin vəziyyəti yaxşı olmadığı üçün dolu yağış güclü vurmasına dair. İndi bugün qərara gəlmişik ki, hər halda da yerə əkib tütünün inkişafına davam etmək istəyirik. Beləliklə, payızda taxıl əkən fermerlərin bir çoxu əlacsız qalıb, sahəni şumladaraq tütün əkininə başlayıblar. Bu məcburi qərar onları subsidiyadan da məhrum edir. Taxılı subsidiya dövlət tərəfindən vurulub. İndi taxılı əkib, yerində tütün əkirik. Tütün əkdiyimizə görə bizə dövlət tərəfindən subsidiya verilmir. Şəki Dövlət Aqrar İnkişaf Mərkəzinin mütəxəssisləri məhv olan taxıl sahələrində monitorinqlərə başlayıblar. Nəticələr barədə əlavə məlumat veriləcək. Fermerlər isə vəziyyətdən çıxmaq üçün həmin sahələrə tütün əkirlər. Tütün kənd təsərrüfatı məhsullarının arasında özünü 30 ildən artıq ki, doğruldu və yerli fermerlərlə yanaşı Azərbaycana xarici investorlarda tütün sahəsinə yatırım edirlər. Gördüyünüz ərazilər Şəki rayonunun Qoxmuq kəndinin ərazisidir və burada xarici investisiya nəticəsində çaylaq 5 hektar ərazidə yeni tütün plantasiyası salınıb. Beləliklə, Şəkidə tütün əkini tədricən taxılı üstələyir. 2022-ci ilə müqayisədə rayonda tütün sahəsi 1200 hektardan 1900 hektara qədər artıb. Taxılçılıqda yaşanan çətinliklər isə fermerləri bu sahədən uzaqlaşdırır. Ötən ildə bu rayonda təxminən 17 min hektar taxıl sahəsi məhv olmuşdu. Bu vəziyyət ərzaq təhlükəsizliyi baxımından ciddi narahatlıq yaradır. Çünki ölkə üzrə istehsal edilən taxılın təxminən 15%-i Şəkinin payına düşür. Əli Səmədov, İbrahim Mustafayev, ASTV Xəbər.
Ölkəmizdə yaşayan və işləyən Türkiyə vətəndaşlarının bir hissəsi Gəncədəki konsulluqda səs verirlər. Qardaş ölkədə mayın 28-də keçiriləcək prezident seçkilərinin ikinci turu üzrə səs vermə bugün başa çatır. Gəncəyə bağlanırıq. Ətraflı məlumatları bizə əməkdaşımız Xaliq Qurbanlı çatdıracaq. Hər vaxtınız xeyir olsun. Xaliq, buyurun, söz sizdədir. Salam Əfsanə, sizləri və tamaşaçılarımızı Gəncə şəhərindən salamlayıram. Bəli, qeyd etdiyiniz kimi, qardaş ölkədə keçirilən prezident seçkilərinin ikinci tur mərhələsinə xaricdə yaşayan Türkiyə vətəndaşlarının səs vermə prosesi davam etdirilir və biz hal-hazırda qardaş ölkənin Gəncədəki yerləşən baş konsulluğundayıq ki, burada da seçki prosesi artıq bu gün də daxil olmaqla 3 gündür davam edir və seçki məntəqəsi səhər saat 8-dən axşam saat 22:00-a qədər Gəncə və ətraf bölgələrində, eləcə də Qarabağımızda yaşayan, eləcə də işləyən Türkiyədən olan vətəndaşların seçki prosesinin keçirilməsi üçün tam formalaşdırılır və seçkinin keçirilməsi üçün tam obyektiv və şəffaf keçirilməsi üçün demək olar ki, konsulluqda bütün şərait yaradılmışdır. Və qeyd edeyim ki, Türkiyədə prezident seçkilərinin ikinci mərhələsi xaricdə yaşayan Türkiyədən olan vətəndaşların bugün sonuncu, belə deyək, xaricdə yaşayanlar üçün sonuncu səs vermədir və ümumilikdə səs vermənin seçkinin keçirilməsindən bağlı bizə qardaş ölkənin Gəncədəki baş konsulu, həmçinin seçki komissiyasının rəhbəri Rəcəb Öztop məlumat verəcək. Rəcəb hanım, xoş gördük. Buyurun. Hoş gəldiniz. Bugün biliyorsunuz seçimin 3. günü. Bugün akşam saat 22'ye kadar vatandaşlarımız oylarını kullanmaya devam edecekler. Belki şu an itibariyle biraz daha az vatandaşımız bekliyor görebilirsiniz. Ama biliyorsunuz seçimin 1. ve 2. günü hafta sonuna denk geldiği için vatandaşlarımız bunu fırsat bilip özellikle hafta sonu çok yoğun bir müracaat yaptılar. Ve bugün akşam bitimi itibariyle 1. turdaki katılıma yakın bir katılım oranı bekliyoruz. Yine büyük bir ilgi gördü yurt dışındaki seçim opsiyonu. Vatandaşlarımız demokratik haklarını en rahat, en huzurlu bir şekilde kullanma fırsatı buldu. Ve herkes burada hiçbir sıkıntı olmaksızın görevlerini yerine getirdi. Təşəkkür edirəm, uğurlar arzularım, çox sağ olun, təşəkkür edirəm. Qeyd edim ki, Əfsanə, hal-hazırda seçki prosesi davam etməkdədir və qeyd etdiyimiz kimi Gəncə və ətraf bölgələrdə yaşayan, eləcə də işləyən Türkiyədən olan vətəndaşlar məhz seçki məntəqəsinə gələrək Türkiyə konsulluğunda yaradılan burada öz səs vermə hüququndan yararlana bilərlər. Həmçinin qeyd edim ki, burada məntəqədə müxtəlif siyasi partiyaları əhatə edən müşahidəçilərimiz də hal-hazırda seçki prosesini izləməkdə davam edirlər. Və onu da xatırladım ki, xaricdə yaşayan türkiyəli vətəndaşlar üçün seçki prosesi bugün 22:00-da başa çatmış hesab olunacaqdır. Əfsanə, bizdən hələ ki bu qədər. Buyurun, söz yenidən sizdədir. Çox sağ olun, Xaliq. Ətraflı məlumatlara görə təşəkkür edirik. Buraxılışımız da davam edir. Real şəxsiyyət yaxud ümumiləşdirici obraz olmasa indiyə qədər dəqiqləşdirilməyib. Kölə olub, sonradan azadlıq verildiyi deyilir. Qəlbən saf, təmiz, vicdanlı adamdır. Amma zahiri bəcərdi. Söhbət qədim Yunan təmsilçisi Ezopdan gedir. Ezop əsəri əsasında Şəki Dövlət Dram Teatrında hazırlanan tamaşanın premyerası olub. Ətraflı növbət sujetdən. Şəki Dövlət Dram Teatrı tamaşaçılar qarşısına Braziliyalı yazıçı və dramaturq Guillermo Figueredo'nun Ezop əsəri əsasında hazırlanan yeni tamaşa ilə çıxıb. Bu əsər dünya və Azərbaycan teatrlarının səhnələrində dəfələrlə tamaşaya qoyulub. Bu il Dövlət Teatrı statusu almasının 90 illiyini qeyd edən Şəki Teatrı da bu əsəri repertuarına qatıb. Kuley, əzizim, sənə hədiyə gətirmişəm. Bu tamaşa ilə bir növ deyək ki, tamaşaçılarımıza hesabat veririk. Çünki dövlət statusu teatrın daşıması bu çox məsuliyyətli bir işdir. Elə əsərlər qoyulmalıdır ki, öz statusa, özünün reytingi uyğun gəlməlisən. Əsərinin mövzusu eramızdan əvvəl 6-cı əsrdə yaşayan qədim Yunan təmsilçisi Ezopun həyatından götürülüb. Onun qul həyatından azadlığı, arzuları və xəyalları uğrunda apardığı mübarizədən bəhs edir. Əməkdar artist Əbülfət Salahov da Ezopu məhz bu xarakterdə mütliqlə barışmayan, ağıllı və hazır cavablığı ilə seçilən eyni zamanda da qozbel və axsaq, qorxunç simalı bir insan kimi yaradıb. Əlbəttə ki, tamaşanın qiymətini tamaşaçılar verəcəklər.
Və mən özümüzün timsalında bütün teatrlarımıza uğurlar arzulayıram. Belə çoxlu-çoxlu premyeralar arzulayıram. Digər rolları isə Xanlar Həşimzadə, Nazilə İmam Hüseynova, Xəyal Salahov, Fidan Lətifova və Azad Məmmədov ifa edirlər. İnsanlar bu çayların suyunu qorxusuz, öz ovuçlarıyla sərbəst içə bilsinlər. Tamaşanın quruluşçu rəssamı Sahib Əhmədov, bəstəkarı Aleksey Yepifanov, geyim üzrə rəssamı Elman Rəşidovdur. Rəqslərə Çingiz Novruzəliyev quruluş verib. Əli Səmədov, İbrahim Mustafayev, Əntiqə Fərəcova, Cavid İsmail, ATV Xəbər. Belə, bugünə təqdim edəcəklərimiz bu qədər idi. Sağ olun, salamat qalın.